Ya Ali medet. الحمد لله الذي لا يبلغ مدحته القائلون ولا يحصى نعماءه العاطون ولا يؤدي حقه المجتهدون الذي لا يدركه بعد الهمام ولا يناله غوص الفتن ثم الصلاة والسلام على سيدنا ونبينا ومولانا بالقاسم محمد صلى الله عليه وآله وسلم وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المنتجبين المكرمين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين أما بعد فبسم الله الرحمن الرحيم اللهم كن لوليك الحجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك طوعا وتمتعه فيها طويلا اللهم لعن قاتلي فاطمة الزهراء سلام الله عليها السلام عليكم ورحمة الله وبركاته محترم عزيز izleyiciler Allah tebareke ve teala nasip eledi. Bugün de huzurunuza yetiştik. Allah'tan Hazreti Veli-i Esra İmam Zaman Ağa'ya sabır dileyirik. Tesliye terz edirik. Bu musibetle alakadar ve saniyen siz aziz eşidenlere, bütün müminlere, şiyelere bu münasibetle, bu musibetle alakadar başsağlığı arz edirik. İnşallah bugünden itibaren bir neçə mövzu, elbette demirəm axıra kadar, Hazreti Fatime Zahra salamullah aleyhanın inşallah adları barədə danışacağıq. Mövzumuz inşallah o barədədir. Hər gün bir adı barədə danışacağıq. Ona görə mən düzdür hədisini oxuyacağım. Bəzi insanlara elə gələ bilər ki, məsələn, nədir ki bu bir ad, ad məsələn filan oxub xanımın adı barədə danışmaq bu çox önəmlidir. Möhtərəmlər, niyə? Çünki bu adlar Allah tərəfindən verilib. Allah tərəfindən verilirsə bu adlar, onda onun mütləq mühüm mənaları var ki, inşallah qulluğuza ərz eləyəcəyəm. Dünyaya yeni gəlmiş övlada ad qoymaq ən qədim sünnələrdəndir ki, bunu insanlar icra ediblər. Bu onun göstəricisidir ki, Adəm və Həvva dünyaya gəlməmişdən qabaq adları nə idi? Artıq hazır idi. Həzrəti Adəm və Həvvanın adları hazır idi. İnsanlar da Allahın bu qədim sünnəsini davam etdiriblər. Onlar da bu işi görüblər. Ad tanımanın və müəyyənləşmənin ən mühüm amilidir. Yəni, bir insanı başqa insanlardan səhv salmamaqdan ötürü ad qoyurlar, ad təyin edirlər ki, yəni bu təyin olunsun. Ona görə hər şeyin bir adı var ki, insanlar təyində səhvə düşməsinlər deyənə, təyin məsələsindəki səhv salmasınlar, bu odur, o budur. Hər bir şeyin adı var. Millətlərdə ad qoymalar müxtəlif olub, bəzən ad qoyulan şəxsə uyğun olub, bəzən isə heç bir uyğunluq olmayıb arasında, amma qoyublar. Bir çox cəmiyyətlər də qoyduqları adın mənasını da bilmirlər, bu da heç yaxşı əlamət deyil. Allah dostlarının nəzərində ad qoymanın xüsusi əhəmiyyəti var. Ki, övlada ad qoyursan, bu ad qoymanın çox xüsusi əhəmiyyəti var. Bu səbəbləndir ki, Quranda da ad qoyma məsələsi göstərilib. Ali İmran surəsində Xudavəndi Mütəal Həzrəti İmranın həyat yoldaşı qızını yəni dünyaya gətirəndə deyir ki, və inni səmməytuha Məryəm, mən onu adlandırdım Məryəm. Xudavəndi Mütəal bunu bəyan edir Quran-ı Kerimdə. O cümlədən Həzrəti Yəhyanın məsələsini Allah Quranda bəyan edir. Əgər Allah bunu Quranda bəyan edirsə, bu demək ad qoymanın bir xüsusi əhəmiyyəti var. Ad qoymada gerək insanlar diqqət eləsinlər, düzgün ad seçsinlər. Adın insan həyatında, uşağın həyatında, övladın həyatında nəyi var? Təsiri var. O cümlədən Həzrəti Yəhyanın məsələsi. Hələ Zəkəriyyə övladının olacağından xəbəri yoxdur. Diqqət edirsiniz, hələ övladı olacaq, bundan xəbəri yoxdur. Allah onun gələcəkdə olacaq, oğlunun adını təyin edir. Ayə necədir? Ayə belədir. Ya Zəkəriya, ey Zəkəriya, inna nubəşşirukə bi qulamin. Biz səni bir dənə qulamla muştuluqlayırıq. Bilirsiniz də, Zəkəriya əleyhissalamın övladı
Aziz Zekeriya'nın yaşı həddindən artıq çox ötmüşdü. Hətta 90'a yaxın belə qeyd edirlər. Allah ona deyir ki, ya Zekeriya, inna nübəşşiru ki, nübəşşiru kə bi qulamin. Biz səni bir dənə qulamla, bir övladla müştuluqlayırıq, müjdə veririk sənə. İsmuhu Yahya, Məryəm Sürəsi ayə 8. Adı nədir? Adı Məryəmdir, adı Yahyadır. Səni bir oğulla müştuluqlayırıq ki, onun adı nədir? Yahyadır. Ləm nəcəlləhu min qəblü səmiyya. Bundan qabaq onu heç belə, heç kimi yəni bu adından adlandırmamışıq. Yəni bu Yahya adını bu vaxta can olmayıb və mən bu adı sənin oğluma veririk. Bu ayənin xüsusi göstəricisi budur ki, Allah təbarəki və təala seçilmiş şəxslərin adın şəxsən özü qoyur. Seçilmiş insanların adın Allah özü qoyur. Bir adı ki, Allah təyin edir, demək şəxsə uyğunlaşdırıb təyin edir. İndi mövzumuz Həzrət Fatimə Zəhra salamullah əleyhanın adları barədədir. İmam Sadiq əleyhissalam buyurur. Li Fatimətə tis'atu əsmain indallah. İndi diqqət elədiniz. Bax, işin yekəliyi, məsələnin əhəmiyyəti, mövzunun dərinliyi, yağı balı, bax, bu cümlədədir. Bax, bir dənə bu əvvəli cümlədə. Li Fatimətə, salamullah əleyhə. Həzrəti xanım Fatimə Zəhra salamullah əleyhə üçün. Tis'atu əsmain, 9 ad var harda? İndallah. Bax, məsələni böyüdür. Mövzu böyüdü artıq. Allah yanında, Allahın yanında bu qadının, bu xanımın 9 adı var. Dedi ya, ad təyin üçündür. Təyin eləməkdən ötürüdür. Onun özəlliklərini göstərir ad. İndi bu özəllikləri göstərən adı Allah qoyursa, indi görsən işin yekəliyinə bax. Hansılardır? Fatimə, və Siddiqə, və Mübarəkə, və Tahirə, və Zəkiyyə, və Raziyyə, və Mərziyyə, və Muhaddəsə, və Zəhra. Neçə elədir? 9 ad. Ki, inşallah Allah ömür versə, bunların içində olan o adlar ki var, onların hamısını olmasa da, mühüm olanlarını inşallah danışacaq. Xan Fatimənin adlarının özəllikləri mövzusunda. Mübarəkədir, ondan sonra mərziyyədir, mühəddəsədir, zəhradır. Bunlar barədə inşallah nə eləmək lazımdır, söhbət eləmək lazımdır. Amma bugün birini danışacaq. İnşallah bir neçə gün bunu danışarıq. Bugün hansı adı barədə danışacaq? Mübarəkə adı barədə. Elə hamısını deyim, tərcüm edim, qoyun bir kənarda iş olmaz. Ona görə gərək bir-bir danışaq, bir-bir söhbət eləyək hər adı barədə. Mübarəkə Həzrəti Zəhra salamullah əleyhanın xüsusi özəlliyini göstərən ən xüsusi adlarından biridir. Mübarəkə, bərəkətli. Xudavəndi mütəal Həzrəti İsa'ya xanım Fatimə salamullah əleyhanı bu adla tanıtdırıb. Həzrəti İsa'ya, baxız indi, ən Əbdüllah ibn Süleyman. Bu Əbdüllah ibn Süleyman kim olub? Və kanə qariyən lil kutub. O, keçmiş kitabları oxuyan şəxs olub. Yəni, Tövratı, İncili, Zəburu, səhifələri oxuyan adam olub. Qalə qərətü fil İncil. Bu deyir, mən İncildə oxudum. Qalə Allah li İsa. Allah İsa'ya deyir, ya İsa, cid fi əmri, mənim işimi, mənim əmrlərimi çox mühüm tut, çox ciddi tut. Fəsirli əhli Suriyə, əs-Siryaniyyə, indi bu nə işimiz yoxdur, Suriyə, Şam əhlinə, Suriyə əhlinə, o ərazilərə mənim ayələrimi təfsir elə, bəlliq min beyniyə deyik, qabağında olanları, sənə deyilənləri onlara çatdır, denən inni ənallahu daim mənim haqqımda, yəni Allah deyir mənim haqqımda, denən ki, mən Allaham, özdə həmişə varam, əlləzi əzulu səddiqun nəbil ummi, hansı ki təsdiqliyin səddiqu təsdiqliyin o nəbini ki ummidir ummidir, diqqət edin, yəni söhbət İslam peyğəmbərinə gedir, onu, o nəbini təsdiqləyin. Zun nəslil qəlil innəma nəsluhu minəl min mübarəkə. Ki o bir nəsil sahibidir ki onun nəsli mübarəkənin nəslindəndir. Burada kimdən söhbət gedir mübarəkə?
Xanım Fatimə Zəhradan ki onun nəsli mübarəkədəndir. Mübarəkə vasitəsilə nəsli davam edib də peyğəmbərin. Yəni Fatimə Zəhra vasitəsilə peyğəmbərin nəsli davam edib. Allah belə qərar alıb ki onun nəsli Fatimə Zəhra salamullah əleyhanın nəslindən davam eləsin. Yəni hələ nə qədər öncədən Allah təbarək və təalanın özünün sünnəsi üzərində Həzrəti İsa əleyhissalama xanım Fatiməni hansı adla tanıdır? Mübarəkə adı ilə tanınır. Burdan məlum olur ki, hələ Peyğəmbərdən qabaq bu ad Allah yanında mövcud olub. Mübarəkə adındakı bərəkətin cilvəsi. İndi biz mübarəkə adını Həzrəti Zəhra salamullahiha mübarəkə adı ilə müdaxilə eləyək, müraciət eləyək. İndi Həzrəti Zəhra salamullahi əleyhanın mübarəkə adındakı bərəkətin cilvəsi o zaman məlum olar ki, bilinsin ki, namazın həqiqəti nədir. İnanınız, eşidənlər, gözəl eşidənlər, dəyərli insanlar. Bir dənə tərəfindən müraciət eləyəcək, bir dənə yerinə. Bir dənə yerinə, ha. Yəni, biz istəyirik Həzrəti Mübarək xanımın mübarəkə adının cilvəsini göstərək, göstərə də bilmirik, imkan da yoxdur buna, idrak yoxdur buna, qüdrət yoxdur buna. Bir dənə yolla, yəni eşidənlər, bir dənə yolla göstərəcəyik, ha. Yəni, siz onu bir dənədə müxtəsərləşdirməyin, birini göstərə, birini deyəcəyik, birini danışacaq. İndi gələcək yavaş-yavaş onun üstünə Allahın izni ilə bir dənə hələ, bir mövzunu danışacaq, bir hissə. Gör, bu xanım nə qədər bərəkətlidir, hələ bir dənə onun üstündə. Diqqət edək. İndi namaz qılmaq məsələsində, namaz və namaz qılanın məsələsi aydın olandan sonra inşallah bu mətləbin rabitəsi aşkar olacaq. Ən Muaviyyət ibn Vəhəb. Muaviyyət ibn Vəhəb İmam Sadiq ə.səlamın tələbəsi və şagirdi, eyni zamanda sahabəsidir. Deyir, qalə səəltu Əbə Əbdillah. İmam Sadiq ə.səlamdan soruşdum. Nədə, nə barədə? Ən əfzəli mayətə qarrabı bihil ibad ilə Rəbbihim. Bəndələrin və əhəbbi zalik ilə Allah. Bəndələrin Allahlarına, yəni Allaha ən çox yaxınlaşdıran və ən çox sevdirən şey barədə İmam Sadiqdən soruşdum. Nədir o şey ki, bəndələri Allaha ən çox yaxınlaşdırar və ən çox sevdirər? Mahuvə, nədir o? Qalə, ma ələmi şeyən bə'dəl mərifəti. Mən deyir, Allahı tanıyanla, Allah birinci, yəni demək istəyir, Allah tanımaqdır ən mühüm şey. Deyir, mən Allahı tanımaqdan sonra, Allahı tanımaqdan o yana, əfzələn min hazihi sələvati, bu namazlardan üstün bir şey bilmirəm. Demək, bəndələri Allaha ən yaxın edən şey və ən çox sevdirən şey birinci Allahı düzgün tanımaqdır. İkincisi namazdır. Əla tərə ənnəl əbdə salih İsa bin Məryəm. Deyir, görməmsən ki, Allahın salih bəndəsi Məryəmin oğlu İsa qalə, o beşikdə danışdı ya, nə dedi? Ovsani bis səlati və zəkati madum tuhayya. Nə qədər yaşayacağım, Allah mənə namaz qılmağı və zəkat verməyi əmr edib. Tövsiyə edib. İndi əziz insanlar, bir, sualı verən İmam Sadiq ə.səlamın böyük tələbələrindən və sahabələrindəndir. İki, sual əməllərin ən əfzəli barədədir. Üç, bütün bəndələrin əməllərinin ən əfzəli barədədir sual. Dörd, imam namazdan başqa bir əməl bilmirəm deyir. İmamın bilməməsi ondan başqa bir əməlin olmaması deməkdir. Beş nədir? Cavab verən şəxs o kəsdir ki, hər bir şeyin elmi onun yanında nədir? Hazırdır. O kəsdir ki, deyir, ismi əzəm 73 hərifdir. Biz ismi əzəmin 72-sin biri cavab verən də ən əzəmətdə şəxsiyyətdir. Ən yüksək təbəqədə dayanan insandır. Nəfəsi varlıq aləmində yaşayan adamdır. İmamdır. İmam, aləm fəda olsun onun bir tükünə, yer göy fəda olsun onun bir telinə. Cavab, altıncı cavabı budur ki, altıncı məsələ budur ki, cavabı budur ki, namazdan üstün əməl tanımıram. Bu şəxsiyyət namazdan üstün əməl tanımıram ifadəsini işlədirsə, demək namazdan üstün bir şey yoxdur, yəni Allaha yaxın insanı ən çox sevdirən şey. O ki, deyənirsən Allahın üzrunda, Allahu Əkbər deyirsən, Allahla söhbət eləməyə başlayırsan, mələklər hədislərdə var, insanı dövrəyə alır, alır dövrəyə,
Ta namaz kurtarana kadar onun dualar edirlər. Day, tapatırıbla kılmayasan, gözel kılasan, keşen kılasan. Ve melekler namaz kurtarandan sonra gözlüyler, indi bu ellerin kaldırsın, dua eləsin, biz amin deyək. Təsəvvür edirsiniz, namazın ne kadar sahabı var. İki rükət süb namazı, iki rükət süb namazı. Savab-ül əmala dikkat edin. Savab-ül əmal kitabı tərcüm olub Şeyh Sədiqin. Əməllərin savabı və əməllərin, günahların cəzası kitabı. Baxız, iki rükət süb namazının görün nə qədər savabı var. 1000 dəfə həcc-i vəcc, həcc-i təmettü, vacib həcc-i yerinə yetirmək. 1000 həcc-i ümrə, müstəhəb həcc-i yerinə yetirməyə. 1000 qul azad eləməyə. 1000 il oruç tutmağın savabına bərabər. İki rükət süb namaz. Bunun zöhrü var, əsri var, şamı var, xıftəni var. Allah nə qədər savab töküb namaza. İnsan bula, biz necədir? Biz bəzən elə onun bunun namazına baxırıq, bəzən həvəslənir, qəşəyi namaz qılan olaq, filan olaq. O da müvəqqət olur da, onun bundan iş getməz axı qabağa. Biz gərək hədisləri oxuyaq ki, görək namazın nə qədər dəyəri, əhəmiyyəti, savabı var. Onları oxusaq birdəm ha, biz əlbəttə namaza laqeyd yanaşmarıq, namaza eşqlə yanaşarıq, namaza məhəbbətlə, diqqətlə yanaşarıq. Təsəvvür edin, kürkət namazın bu qədər sahabı var. Mən də onu tap batırıb, necə gəldi qıldım, onda o yerə gedib çatmaz ki, indi onun ehtiramını gələk saxlayasın. O boyda əzəmətli Peyğəmbər Həzrəti İbrahim əleyhissalam, Allahın xəlili, Allahın dostu olan adam dua elirdi, İlahi, məni və mənim övladlarımı namaz qılanlardan elə. Gör, namaz nə qədər əhəmiyyətlidir. Kərbəla vaqiyəsi o cünlə qırğın, o cünlə dəhşətli bir hadisədir. Həzrəti İmam Hüseyin əleyhissalama bir nəfər deyir ki, namazın vaxtıdır. İmam deyir ki, Allah səni namaz qılanlardan qərar versin. Şəhadət meydanıdır. Qan su yerinə axır. Orada demir ki, Allah səni şəhidliyi məqamına çatırsın. Deyir, Allah səni namaz qılanlardan eləsin. Müharibələrin birində Əmir Əl-Müminin Əli ibn Əbi Talib, qırğın bir dənə müharibənin birində görürlər yoxdur. Çəkilib bir qırağda namaz qılır. Müharibə gedir. Dəhşətdir, dəhşət. Dəhşətdir. Qan su yerinə axır. Əleyhissalatü vəssalam çəkilib bir kənarda namaz qılır. Deyirlər, ya Əmir Əl-Müminin sən nə edirsən? Namaz vaxtıdır. Bu sözü deyirlər Əleyhissalama. Əleyhissalatü vəssalam deyir ki, məgər biz bu namaz üçün vuruşmuruq, bu namaz diri qalsın deyə vuruşmuruq, namaz zində qalsın, təsəvvür edin. Qalə Rəsulullah sallallahu aleyhi və səlləm, Peyğəmbər buyurur, Əs-salatu min şəra'i-iddin. Namaz dinin ən vacib şəairidir, şüarıdır. Və fiha mərzatu rəbbə səvəcəl. Namazda Allahın razılığı var. Fəhiyyə minhacul ənbiya. Namaz peyğəmbərlərin minhacıdır. Biz səlatı yəbluğul əbdila dərəcətil ulya. Namazla bəndə ən ulya, ən uca dərəcələrə qalxa bilir. Ləənnə səlatə təsbihun və təhlilun və təhmidun və təkbirun və təmcidun və təqdisun və qolun və davetun. Niyə? Namazda zikirlərin hamısı var. Təhmid var, həmd var, təkbir var, Allah-u Ekber var, la ilahe illallah var, subhanallah var. Hamısı var. Özü də həm əməl var, həm söz var, həm də əməl var namazda. Bir adam deyir, Allah böyükdür. Hə? Bir adam deyir, Allah böyükdür. İki rükət namaz qılmır. Söz var, əməl yoxdur. Amma bir nəfər deyir, Allah böyükdür. Deyir, gedir, əyilir, belin əyir. Qabağında deyir, bana dediyimi əməlimlə yerinə yetirirəm. Bana əydim özümü qabağında. Böyüksən, hər şeydən böyüksən və mən bu böyüyün qabağında özümü əydim. Qalxır, deyir, Allah böyükdür. Yenə deyir, Allahu Əkbər, Allah hər şeydən böyükdür. Bu dəfə gedir səcdəyə. Ən uca yerini ən aşağı yerə qoyur. Bax, həm dili ilə deyir, həm hərəkəti ilə göstərir ki, Allahu Əkbər deyirəm, əməllə də yerinə yetirirəm. Namaz həm söz var, həm də əməl var. Görsən, əhəmiyyət böyür. Söz və əməl yerinə oturur. Namaz ən xüsusi ibadətdir. Həm sözlə, həm əməllə. Hədisdə deyilir, namaz peyğəmbərlərin minhacıdır. İmam Rıza əleyhissalam buyurur ki, Əs-salatu qurbanu kulli təqiyyin. Bütün təqvalların, bütün təmizlənənlərin Allaha yaxınlığı nədir? Namazdır. İndi namaz ki, bu qədər əzəmətlidir.
Bu namaz İmam Sadık'ın namazı olsa necə olar? İmam Əli'nin namazı olsa necə olar? Peyğəmbərin namazı olsa necə olar? Bu qədər əhəmiyyətlidirsə, ha? Ha, İmam Sadık nə deyir? İmam Sadık özü buyurur, va, özü buyurur ki, İyyake na'budu və İyyake nəstəin cümləsini o qədər təkrar elədim namazda. Bu cümlənin sahibinin səsini eşitdim, yəni Allahın səsini eşitdim, qüdrətin gördüm, bədənim taqət gətirmədi, yıxıldım namazda. İmam Sadık taqət gətirməyib. Allahın səsini eşitib, Allahın qüdrətin görüb, əzəmətin görüb. İndi bu namazı İmam Sadık kılsa belə olur da. Bu əhəmiyyətli şeyə İmam Sadık əhəmiyyət versə belə olur da. Küleyni, mərhum Küleyni kafidə, Şeyhud Taifə, mərhum Tusi təhzibdə və Şeyh Səduq İmam Sadık ə.səlamdan nəql edirlər ki, İmam Sadık buyurur. Səmiyyətü Əbə Əbdillah. İmam Sadık'dan işittim. Gəlir ya bəhsə yavaş yavaş. Yəqulu, təsbihu Fatimə. Fatime Zehra salamullahi aleyhanın təsbihi. Fi kulli yevmin. Bütün günlərdə. Fi dubri kulli salavatin. Bütün namazlardan sonra. Arxasıca. Əhabbu iləyyə. Mənim üçün sevimlidir. Fatime Zehranın zikri. Min salavati əlfi rükətin fi kulli yevm. Gün ərzində qılınan min rükət namazdan daha sevimlidir. Mübarəkə adına bir dənə Fatimə-i Zəhra salamullah əleyhanın təsbihi ilə girəcək. Mübarəkə adına bir dənə təsbihi ilə, ha? Bir dənə təsbihi ilə, namazı ilə, orucu ilə, zəkatı ilə, qumsu ilə, hər hansısa bir hərəkəti ilə, əməli ilə, məqamı ilə, cənnətdəki rolu ilə, yox, bunlarla yox. Bir dənə hər əfəz Həzrəti Fatimə-i Zəhra salamullah əleyhanın təsbihinə baxaq, görək nə bərəkət var bunda. Nə bərəkətlər var. Mübarəkə mövzusunu başlayırıq. Hədisi təkrar oxuyuram ki, bir dəfə də eşitəsiniz. İmam Sadık ə.səlam buyurur ki, mənim üçün Fatimə-i Zəhranın, salamullah əleyhanın zikri gün ərzində yerinə yetirilən min rükət namazdan daha sevimlidir. Namaz kimin namazıdır? İmam Sadık ə.səlam öz namazından danışır. Mənim namazımdan danışmır, mənim namazım iki köpüyə dəyməz. Öz namazından danışır. O namaz ki, deyir, mən Allahın səsini eşitdim, qəş elədim. O namazdan danışır. Ha. Öz namazı barədə bu cümləri. Min rükət namazda min fatihə var. Aça gedək dair. Demir, min rükət namazdan mən üçün daha sevimlidir. İmam alimdir, elmin dibindədir. Min rükət namaz elə bir. Hə, min rükət namaz. Çıxıq getdim. Yox. Min rükət namaz İmam Sadık fikirləşir, axı namazda nələr var? Min rükət namazın içində min dənə Fatihə var. Düzdür? Fatihə surəsinin əzəməti nə qədədir? Qalə Rəsulullah sallallahu aleyhi ve sellem və ətəytü ləkə vəli ümmətikə kənzəm min künuzi ərşi. Allah Peyğəmbər nə deyib? Ki, sənə və sənin ümməti və öz ərşimin xəzinələrindən bir dənə xəzinə vermişəm. Nədir o? Fatihətəl-kitab. Fatihətəl-kitab. Quranın Fatihə surəsi. İndi bir dənə ayə deyirəm, bax. Özün qoy tərəziyə. Hicr surəsi, ayə işlədi etdi. Bir dənə qulaz. Və ləqəd ətəynəkə səbəən minəl məsani. La ilahə illallah. Biz sənə əta eləmişik. Səbəən məsani 7 ayədir. Fatihə 7 ayədə. Biz sənə onu əta eləmişik. Bir də nə? Vəl-Qur'anəl-Azim. Əzəmətli Qur'anı sənə əta eləmişik. İndi mən sual verirəm. Fatihə bəyəm Qur'an döyür. Fatihə bəyəm Qur'an döyür ki, Allah deyir ki, Qur'an-ı Kerimdə sənə 7 ayəni və Qur'anı nazil eləmişik. Bəyəm Fatihə Qur'an döyür. Niyə ayrı deyir? Hə? Yəni, Fatihə surəsinin ağırlığı Quranın özü qədərdir. Sən bunu işləndən sonra Fatihə surəsi necə gəldi deyərsən day bundan sonra namazda? Yox, deməzsən. Fatihə surəsinin ağırlığı Quran qədər var. İndi min rükət namazın içində min Fatihə var. Yəni, min Quran oxunmuş sayılırsan, bir dən Fatimə-i Zəhranı zikrin desən, ondan yuxarı deyə özlə deyir. min ha min
Bir dənə Fatimə Zəhranı zikrini deyirsən, ha, namaz qutaran kimi 34 dəfə Allahu Ekber, 33 dəfə Elhamdülillah, 33 dəfə Subhanallah. Bir dənə o 1000 dənə Quran oxumağın savabı var. 1000 rükət namazın içində 1000 Fatihə var axı. Ha, imam da deyir 1000 namazdan, 1000 rükət namazdan artıq bilirəm. İkinci, 1000 rükət namazın içində 1000 dəfə Qul Huvallah var. İmam Sadiq buyurur ki, Kana abi yaqulu qul huvallahu ahad sulsul Qur'an. İmam Sadiq deyir ki, qul huvallahu ahad. Bilirsiniz də qul huvallah surəsi, Tohid surəsi Qur'anın şah damarıdır. Allahı tanıtdırır. İmam buyurur ki, atam deyirdi, yəni İmam Muhammed Baqir aleyhisselam deyirdi ki, qul huvallah Qur'anın üçdə biridir. Min rükətdə min qul huvallah var. Üçdə biri ilə götürsün, nə qədər elədin? 33 dəfə demək Quran oxumağın savabı yazılır sənə. 333 dəfə. 333 dəfə 3-də 1-i. Quran oxumağın savabı yazılır. Üstündür daha doğrusu. Bir dənə Fatimə Zəhra salamullah əleyhanın zikri. Ondan üstündür. Gör bərəkətə bax. Xanım Fatimə Zəhranın zikrini də adabla yerinə yetirmək lazımdır. Namaz bitən kimi. Sağa sola dönmədən. Əyilmədən durmadan. Səcdəyə getmədən. Danışmadan. Elə bil, heç namaz qutarmayıb. Tez təsbih əlində kişilər müstəhəbdir təsbihlə, qadınlar müstəhəbdir, barmağın o araları vara oynan müstəhəbdir, o cünə desinlər. Dərhal xan Fatimə Zəhranın zikrini deyirsən. Bir hədis var, kim Fatimə Zəhranın zikrini ardıca istiğfar eləsə, Əstəğfirullah Rəbbi və tubu ilə desə, bütün günahları bağışlanır. Gör, bir dənə zikirdə nə qədər bərəkət var, Həzrəti Zəhra salamullah aleyhə mübarək adlarından bir dənə mövzu ilə daxil olmuşuq. Gör, nə qədər məsələsi var. Min rükət namazda min rükü var. Rükünün nə qədər əzəmət var Allahın yanında. Min səcdə var. İmam Rıza aleyhissalam buyurur ki, Allahın ən xoşladığı hal insanın səcdədə olan halıdır. Min rükət namazdan yuxarıdır bir dənə Həzrəti Fatimə Zəhra salamullah əleyhanın zikri. Özdə hansı min rükət? İmam Sadiq əleyhissalamın min rükətlik namazı. İmam Sadiq əleyhissalam bu əzəmətli əcirlə dolu min rükət namazı qoyur bir kənara. Deyir, xanım Fatimənin təsbihi min rükət namazdan üstün bilirəm özüm üçün. Təkcə bir zikirdə bərəkəti görürsünüz. Bu zikrin nə qədər bərəkəti var? Bax, buna deyilir mübarəkə. Xanım Zəhranın məhşərdəki bərəkəti var. Bəh, bəh, bəh. 70 min mələklə qarşısında, 70 min mələk arxasında müşahid eləyə gətirəcəklər Fatimə Zəhranı məhşərə. Həzrəti Cəbrail dəvəsinin cilovundan yapışıb. Ha? Bərəkətini göstərir Allah orada onu. O Cəbrail ki, bütün peyğəmbərlər ondan nigaran olub. Ha? O Cəbrail gələcək Həzrəti Fatimə Zəhranın dəvəsinin cilovunu tutmağa. Bütün peyğəmbərlər onun yolunu gözlədilər. İkində Allahdan bu daya xəbər gələr, bu daya xəbər gələr. Allah Quranda peyğəmbər onun üçün deyir ki, əlləməhu şədidul quva, şiddətli qüvvət, qüdrət sahibi öyrətdi onu. O Cəbrail gəlib bu xanımın dəvəsinin cilovundan yapışacaq. Onu məhşərə gətirəcək. Hamı qiyamət günü qəbirdən çıxacaq. Qorxulu, qorxunc, dəhşət içində, heç əyinlərində paltar olmayacaq, hamı əsəcək, hamı qışqıracaq, hamı yalvaracaq. Amma mələklər gələcəklər, xanım Fatimə Zəhranın qəbrinin üstündə 7 dənə minarə quracaqlar, hörmətlə, ədəblə, ey Peyğəmbərin qızı, məhşərbə qalxmaq istəyirsənmi deyə çağıracaqlar. Sən bu əzəmətli xanımı yaxşı tanı, ey gözəl şiyyə, ey gözəl şiyyə. Sonra bil ki, min başına hansı zülmü açıblar, daxil olacaq məhşərə mindiyi kəcavə haqqında nə buyurur hədisdə onun mindiyi kəcavə barədə? Daxiluha, əffullah, Allahu əkbər. Mindiyi kəcavənin içidir Allahın əffidir. Bir aminist elan edir orada Həzrəti Fatimə Zəhra salamu aleyha, ümumi əff. Allahın əffini yığıblar Həzrəti Zəhranın kəcavəsinin içində. Allahu əkbər. Və xaricuhar rəhmətullah. Kəcavənin xarici bayrı nədir? Allahın rəhmətidir. Gör, Həzrəti Zəhra salamullah əleyha. Nə əzəmətin yəsidir. Mübarəkə adına bu baxışla baxdıq. Bu tərəflə baxdıq. Bu yönlə baxdıq.
Güzel insanlar, aziz insanlar. Görürük Hazreti Zehra salamullah aleyha ne azametin sahibidir. Ama o hanımı hansı şekilde, mazlumana şekilde öldürdüler, qətlə getirdiler. Ali aleyhissalatu vesselamın evinin çırağını söndürdüler. Hasan Hüseyin aleyhissalatu aleyhissalamı ağlar koydular. Hanım Zeynep salamullah aleyhanı ağlar koydular. Ne cevap verecekler? Bunların bağışlanmağı mümkündür mü? Biz insanların da işi müdafiyede möhkəm dayanmaqdır. Sen bir nəfər cömert adamı, bir nəfər cömert adamı, mərd adamı müdafiə eləsən, o səni heç vaxt tərk eləməz. Onun qəlbində həmişə ona qarşı məhəbbət yaranar. Özünü sənə borclu hesab edər, hiss edər. İndi birdən insanların ən üstünləri olan şəxsləri, Həzrəti Zəhra salamullah əleyhanı insan müdafiə eləsə, görəsən, necə olar? Məhşəri necə olar? Qiyaməti necə olar? Gözəl insanlar, əziz insanlar. Allah sizi öz pənahında saxlasın, Allah sizi Həzrəti Zəhradan ayırmasın. Mən komentariyaları açıram. Bir neçə dəqiqəlik yorumları. Dilin də bilmirəm, bağışlayasız. Hə, gözəl insanlar, əziz insanlar. Zadallah omrakum inşallah. Allah sizin ömrünüzü artırsın. Allah ağamızın zuhurun təcil eləsin. Gedək, gəlsin anası Həzrəti Zəhranın qəbrini nişan versin bizə. Gözəl insanlar. Hamımızın ürəyindədir, vəli. Həzrəti Zəhranın qəbri hamımızın ürəyindədir. Aleykümselam Kur'an yolu. Ancaq istəyərdik biz də orada olaq. Hazreti Zəhranın başı üstə İmam Zamandır bu günlərdə. Tək tənha. Can, ya İmam Zaman. Aleykümselam Vüqar. Minnətdaram sizə var olasın. Aleykümselam. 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 Salamsız yazın. Allah sizin başınıza böyük-böyük xeyirlər nazil etsin. Vəsiyyət hədisi. Salamun aleykum. İnşallah gərək elmi mətlubları ələ getirək, sonra danışaq. Aleykum salam 313. Allaha təvəkkül. Çətin deyəm ama. Aleykum salam mümin 313. Amin anar. Amin. Allah yerin göğün belasından amanda saxlasın sizi, əziz insanlar. Çox sağ olun, Samir. Allah sizi qorusun. Zadallah omrekum. Müntəzirəm, çox var olasın. Allah sizi əziz eləsin. Bugün təkəm. Özüm açmışam canlını. Ona görə dedim bir açın. Quran yolu. Bir peyğəmbər Muhammed ailəsinin sirləri kitabı var. Onu oxutacaq özdəyi. Onu mütləq alın. Bir o. Bir də Bəsairud Dərəcat. Əhl-i Beytin fəzilətlərinin idraki. Belə tərcümə olunub. Talih Abbasovun adını yadda saxlasaz, onun kitablarıdır. Ay əleykəssalam, Ramazan Məhəmməd əleyhissalam və rəhmətullah. Bəli, anar. Bəli, bərəkətli oldu 313. Bərəkətli, Allahın aslanı. 313 Allah bərəkət. Var ol, salam, Fərid. Allah sizi var eləsin. Allah yerin göyün bəlasından amanda saxlasın. Əliyev, Kərbəlayı Həsəni tapan cənnətliydi. O da maşallah məclislərdədir, qulluq göstərir, xidmət eləyir. Ona görə. İntizar 313. İnşallah əli dəyib, belə gülür. Ya da ki, inşallah bir xeyir yetişib ona, bir nuraniyyət yetişib ona.
Bir Muhammed ailəsinin sirləri, bir də bəsairət dərəcəat. Bəli, anası düzdür. Vallahi Page Mumin 313. Baxız da, bunlara vaxt aparmağın mənası yoxdur. Özləri bilərlər. Cəhənnəmə gedən özləri də araşdırsınlar. Ən üstün əməl namazdır, Xaqani. Əhl-i beytin yolunda olmaqdır. Əlbəttə, əhl-i beytin yolunda olmasa namazın da faydası olmaz. Əhl-i beyti sevməkdir, qulluq eləməkdir, xidmət eləməkdir. Əməllər müxtəlif cəhətdən araşdırılır da. Məsələn, filan şey cəhətdən ən üstün əməl, məsələn, namazdır. Filan şey cəhətdən ən üstün əməl əhl-i beyti tanımaqdır. Filan cəhətdən tutalım, məsələn, insanlar qiyamət günü həsrət yaşamaq istəmirlərsə, əhl-i beytə xidmət eləməkdir. Ən üstün əməl o cəhətdən bu əhl-i beytə xidmət eləməkdir. İnşallah düzələr Sadatov. Vah. Allah sizi var eləsin. Aleykümselam, aleykum, aleykümselam, Kərbəlayı Təriş. Allah səni qorusun. Möhtərəmlər, mən bağlayıram. Allah sizi qorusun, Allah söz pənahında saxlansın. İkisini də qılsaz daha yaxşı olar. Gecə namazda, qəzə namazda. Mühəddəsəni danışacağam. 313 Allahın aslanı. Mühəddəsəni danışacağam. Mühəddəsə ən mühüm adlardandır. Can, bəqidə hərəm. Allah Ali Muhammədə xatir xəstə bizə şəfa versin. Tezliyinlə inşallah. Bismillahirrahmanirrahim. Allahümme kunlə veliyyikəl Hüccət ibnül Həsən. Salavatükə aleyhi və alə abaih. في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك توعا وتمتعه فيها طويلا برحمتك يا أرحم الراحمين اللهم صل على محمد وعلى محمد بله إن شاء الله اللهم أنا ده görüşərik